Demokratik Qüvvələrin Milli Şurası fevralın 23-də saat 15:00-dan 17:00-ədək məhsul stadionda miting keçirməklə bağlı qərar qəbul edib. Milli Şura aksiya ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə xəbərdarlıq məktubu göndərib. Bu barədə Milli Şuranın sədri Cəmil Həsənli Facebook səhifəsində yazıb. Onun sözlərinə görə mitingin əsas tələbləri siyasi məhbusların azad edilməsi, xalqdan oğurlanmış pulların xalqa qaytarılması, milləti bankların maliyyə əsarətinə salmış problemli kreditlərin dövlət tərəfindən ödənilməsi, yəni soyğuncu bank borclarının ləğv edilməsi, uşaq pullarının verilməsi və s. demokratik çağırışlardan ibarət olacaq. Qeyd edək ki, Milli Şuranın sonuncu mitingi yanvarın 19-da baş tutmuşdu. Qurum 26 yanvar tarixində də miting təyin etsə də, Bakı Şəhər İcra Hakimiyyəti buna icazə verməmişdi.